Salam əziz şagirdlər, bu günsün suallarınızın həllərini təqdim edəcəyəm. İlk sualımız belədir. Bağban, birinci gün 25 kilogram, ikinci gün 32 kilogram, üçüncü gün 19 kilogram meyvə yığmışdır. Bağban üç gündə təxmini nə qədər meyvə yığdı? Cavabımız 76, birinci, ikinci, üçüncü günləri topluyuruq. Keçdik ikinci sualımıza. 3, 2, 1 rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə neçə 3 rəqəmli ədəd yazmaq olar? Baxın, yazmışam bura. 6 dənə 3 rəqəmli ədəd yazmaq olar. Baxın, hər birindən də bir dəfə istifadə olunub. Yəni, misal üçün, burada 223 və yaxud da 233 və yaxud da 111 yoxdur. Çünki onlarda rəqəmlər təkrarlanır. Keçdik digər sualımıza. Fikrimdə tutduğum ədədi, fikrimdə tutduğum ədəd x-dir. 3-ə vursam, 3-ə vursam, alınan hasili 5-ə bölsəm, cavabımız 9 alınır. Qismətdə tutduğum ədəd, fikrimdə tutduğum ədəd neçədir? Hesablayırıq 3x bərabər 45, x bərabər 15.